Rusya prezidenti Vladimir Putin'in Polşanın qərb ərazilərə Stalinin polyaklara hədiyyəsiz deməsi iki ölkə arasındakı gərgin olan münasibətləri pik səviyyəyə çatdırıb. Bunun fonunda Putin artıq iddialarında bir qədər də irəli gedərək Polşanın Ukraynanı işğal etmək niyyətində olduğunu deyib. Digər tərəfdən rəsmi Varşavanın Minskli sərhəddə qoşun cəmləməsi və əraziyə tanklar göndərməsi də Polşanın Rusiya-Belarus cütünə qarşı müharibə ihamının açıq göstəricisidir. İndi dünya nə ilə qarşıyadı? Sıradakı süjetdə. Prezident Vladimir Putin Rusiya Təhlükəsizliyi Şurasının iclasında deyib ki, Polşa Ukrayna ərazisini işğal etmək istəyir. Rusiya liderinin sözlərinə görə onlar NATO çətiri altında özlərinin tarixi ərazisi hesab etdiyi Qərbi Ukraynanı qoparmaq niyyətindədirlər. Hansı ki, bir zamanlar o torpaqlar Yosif Stalinin polyaklara hədiyyəsi idi. Söhbət 2-ci Dünya müharibəsindən sonra Polşanın sərhədlərinin yenidən müəyyən edilməsindən gedir. Kurzon xəttinin şərqində qalan torpaqları özünə saxlayan Sovet hökuməti bunun əvəzində Almaniyanın tarixi ərazilərini Polşa sərhədlərinə qatdı. Yeri gəlmişkən 2-ci Dünya müharibəsi də Almaniya və SSR-nin Polşanı öz aralarında bölüşdürməyə başlaması ilə start götürmüşdü. Almaniya ilk addımı ataraq 1939-cu ilin sentyabrın 1-də, SSR isə sentyabrın 16-sında Polşaya daxil olaraq hazırda Ukrayna və Belarusa aid olan Kurzon xəttinin şərqindəki əraziləri işğal etdi. Bu, Polşa ilə Rusiya arasındakı ilk ərazi davası deyildi. Polşa Romanovlar imperiyasına qədər Reç Pospolita vasitəsi ilə Ukrayna və Belarusun çox hissəsinə nəzarət edib. İllər sonra Romanovların devrilməsinin ardından müstəqilliyini elan edən Polşa, Qərbin dəstəyi ilə Qırmızı Ordunu məqlub edərək, Bolşeviklərdən sülh müqabilində Belarus və Ukraynanın yarısını almağa nail oldu. Putinin açıqlamaları 80-ci illərin sonlarında Polşada baş verən proseslərdən sonra postsosialist coğrafiyasında hansı dəyişikliklərə gətirib çıxartdığını xatırladır. Çünki Moskva oxşar hadisələrin təkrarlanmasını istəmir. Məsələ burasındadır ki, postsovet ölkələrindəki milli hərəkatların cücərməsi məhz Polşa nümunəsi üzərindən başlayıb. Analitiklərin fikrincə, bugünün özündə də Rusiyada eyni proseslər yenidən məhz Polşada start götürəcəyinə dair xof var. Ancaq hər bir halda baş verə biləcək münaqişə təkcə Rusiyanı zəiflətməyəcək, ümumilikdə böhranı daha da dərinləşdirəcək. Bəs Rusiya bu addıma gedərmi? Fikrimcə getməməlidir. Çünki ağlı başında olan dövlət rəhbəri bunu etməlidir. Amma məsələ burasındadır ki, Rusiyanın Ukraynadakı müharibədəki götürəcəyi iqtisadi gəlirlərlə itirəcəyi siyasi, ideoloji dəyərlər arasındakı nisbətlər onu göstərir ki, bu müharibə olmamalı idi. Amma buna baxmayaraq, müxtəlif mərhələlərdə müharibəni saxlamaq imkanları olsa da, Kreml müharibəyə davam etdi. Varşava və Kreml arasındakı siyasi gərginlik Rusiya-Belarus cütü üçün müsbət ssenari vəd etmir. Belə ki, son günlər Polşanın Belarusla hərbi münaqişə planlaşdırılması ilə bağlı şayiələr aktivləşib. Beynəlxalq analitiklərin fikrincə, bölgədə Ukraynadan sonra ikinci münaqişənin yaranması ehtimalı yüksəkdir. Hətta Moskva və Minsk Varşavadan gözlənilən təhlükəsizlik təhdidlərini ən yüksək səviyyədə bəyan ediblər. Belarus müxalifətinin üzvləri Polşada yerləşib. Bu proseslərin beyin mərkəzləri və beyin axınlarının hamısı Polşa üzərindən idarə olunur. Və Belarus da bunu heç vaxt unutmur. Rəsmi Minsk əlinə düşən hər imkanda bunu istifadə etməyə çalışır. Ümumiyyətlə, Belarus prezidenti Aleksandr Lukaşenko Ukraynadakı proseslər fonunda dəfələrlə Polşaya təhlükəli çağırışlar edib və hədələyici mesajlar verib. Bunun ən kritiki isə bu günlərdə oldu. Lukaşenko deyib ki, Wagnerçilər Polşaya girmək istəsə də, Belarus dövləti onları güclə saxlayır. Amma bu baş versə belə, zərər çəkən tərəf Moskva və Minsk olacaq. Proseslər fonunda digər vacib məqam Rusiyanı növbəti müharibəyə cəlb etmək cəhdləridir. Analitiklərin fikrincə bu, Kremlin ağır olan vəziyyətini daha da ağırlaşdıracaq. Rusiyanın Ukraynaya daxil olmasından kənarda oxşar ssenarinin Polşada olmasını istəyən dairələr də var. Polşaya gəlincə, hələ 2009-cu ildə Polşanın keçmiş prezidenti Lech Kaczynski 2-ci Dünya müharibəsinin başlamasının 70 illiyi ilə bağlı anım tədbirində Alman işğalından 2 həftə sonra Sovet ordusunun faşist Almaniyası ilə əldə edilmiş gizli razılaşmaya uyğun olaraq
Polşanın şərqini işğal etdiyini deməklə Kremlə mesajını vermişdi. Kaçinski bununla Lvovun Polşadan ayrılmasına işarə edirdi. Polşa və Rusiya tarixinin bu dövrü ilə bağlı şərhlər fərqlidir. Məsələ hər iki tərəf üçün həssasdır. Digər həssas məqam 1940-cı ilin ilk aylarında Sovet xüsusi xidmət orqanlarının Katin yaxınlığındakı meşələrdə 20 mindən çox Polşa əskərini öldürməsidir. Rəsmi Moskva 1990-cı illərə qədər bu qətliamı nasistlərin törətdiyini iddia edərək günahı öz üzərindən atsa da sonda məsuliyyəti üzərinə götürdü. Bütün bunları nəzərə alaraq, rəsmi Varşava illərdir Rusiyaya qarşı özünü müdafiəyə hazırlaşır.